Novruz bayramıdır. Her bir bayram kimi Novruz bayramında özünə məxsus adət-ənənələri var. Bunlardan biri də qonaq getməkdir. Məhz bu səbəbdən də biz Dədə Telmanın qonağı olacağıq. Bahar qız, o nə səs güldü arxadan gəlir? Ya xoruz döyüşdürürlər, ya da ki yumurta. Ay Kösa, boş-boş suallar verməkdənsə, gedək hər şeyi öz gözümüzlə görək. Kösa, keçəl düz deyil. Gəlin gedək baxaq. Kösa, elə bura gəlib çıxmağımız yaxşı oldu. Bunların hamısının yumurtasınıdır, xoruzların verəcəm qoltuqlarını. Hə? Hə. Desənə, xurcunumuzu elə burada doldurub gedərik. İnşallah sənin də toyunu edərik. Keçəl başım haqqın. Burada bir dənə də sağ yumurta qoymayacağım. Görək də, göstər məharətini. Keçəl, Kösa, gəlin gedək. Telman dədə bizi gözləyir. Sən git, biz gəlirik. Buna bax, bu qonşu uşaqları yenə töküb buranı batırdılar. Bir də şunlar. Ay, qonşu uşaqları da təbirdə. Bir də şunlar. Hər bayram, hər bayram. Mənim təzimi qaldı, yaxlı. Deyir, buna bak, bir dedik bana. Ne de şunlar bana. Deyir, ben size anlamam. Sen ne dedin? Ne dedin? Sen dedin. Ay halam, ay nene, niye dalaşırsınız? Bugün bayramdır, Novruz bayramıdır. Bugünleri dava etmeye ne de küslük almak olmaz. Ona göre de tersliği etmeye bırakın, barışın. Düz deyir ay komşu, gel barışaq. Bayram mübarek. Bax, bu başqa məsələ. Novruzun ən gözəl adətlərindən biri də küsürlərin barışmasıdır. Hara belə? Qızlar məni gözləyir, üzü falına gedirəm. Bəxtin açıq olsun. Xoş xəbər işlə. Sağ git, salamat ver. Mən bu balam. Yolun açıq olsun, əsgər. Onlar deyəsən, papaq atmağa getdilər. Mən demişdim axı, bu xurcunu dolduracaq. Mənim yumurtam və ağlım olmasaydı, bu xurcunu heç vaxt doldura bilməzdim. Sən bu keçəl başın haqqı. Keçəl başına ağlı nə gəzir? Yaxşı, dalaşmayın. Bugün bayramdır. Elə o xurcunu da verin mənə. Niyə? Ay keçəl, ay kösa, bugün Novruz bayramdır. Novruzun ən gözəl adətlərindən biri də qonaq getməkdir. Qonaq gedəndə də əli boş getməzlər. Düz deyir, ay keçəl. Telman dədə də bayaqdan bizi gözləyir. Hoş geldiniz. Dədə Telman, məni bura əsasən gətirən sizin bir şeiriniz var. Pişik cırmaqladı. Bax, çox xoşuma gəlir. Və istəyirəm ki, bu şeirinizi yenidən bizə deyəsiniz. Noruz günü baca-baca gəzərdik. Həyətləri də çəpərləri əzərdik, yaylı qatar, sol qatarı təzərdik. Onda o qız məni yaman dağladı, yaylığıma kök bir şiq bağladı. Şiq demə, pələncə qardaşdı o, üz gözümü cırmaqlayıb qaçdı o. Xatirəmdə hamısından başdı o. Qonşu qızın şiq cırmaq oyunu, nənəm bilsə tutacaqdı toyu. Əziz tamaşaçılar. Biz bugün Dədə Telmanın qonağı olduq və bacardığımız qədər Novruz adətlərini göstərə bildik. Amma nə dərəcədə göstərə bildiksə, siz bunu bizdən yaxşı bilərsiniz. Novruz bayramınız mübarək.